Diametko şprits istehsal zavodu Azərbaycanda və Cənubi Qafqazda ilk şprits istehsal edən şirkətdir. Zavod 2017-2018-ci illərdə ekoloji cəhətdən təmiz Pirallahı sənaye parkında inşa edilib. Müxtəlif tutumlu birdəfəlik şpritslər istehsal edən zavodun illik istehsal gücü 150 milyon ədəddir. Azərbaycan dövlətinin də iştirak payı olan Diamet Köşpris istehsalı zavodu 2 hektar torpaq sahəsindən 3000 kvadrat metr qapalı sahədən ibarətdir. Ölkə prezidenti cənab İlham Əliyev 16 may 2019-cu il tarixində Azərbaycan əhalisinin sağlamlığının təhlükəsizliyinə xidmət edən Yeyanə Şpris istehsalı zavodunun açılışını həyata keçirib. Lahiyənin məqsədi əjzacıcılıq sənayesinin inkişafı, əhalinin şprisə olan tələbatının ödənilməsi və strateji məhsul olan şpris rezervinin yaradılmasından ibarətdir. Diametco şpris istehsal zavodunun lahiyyəsi GMP-yə, istehsal xətti isə ISO 7886-ya uyğun olaraq hazırlanmışdı. Zavod Almaniya, İsveçrə, İngiltərə və Yaponiyə istehsalı olan avadanlıqlarla təchiz olunmuşdu. Zavodda hazırlanması yüksək texnologiyalar tələb edən, çox keyfiyyətli və tam zərərsiz iki hissəli şprislər istehsal olunur. Şprislərin dünya markası sayılan Ineos İsveçrə şirkətinin tibbi təyinatlı polipropilen və polietilen məhsullarının hazırlanması. İynə uclarının isə Yaponiyanın dünyada nömrə 1 sayılan məşhur Nipro şirkətinə məxsus olması yüksək keyfiyyətin göstəricisi və sübutudur. Zavod dünya liderlərindən biri olan İsveçrənin FosTech şirkətinin tam isti kanallı qəliblərindən istifadə edir. Qəliblərin tam isti kanallı olması şpritslərin çox yüksək keyfiyyətli və qüsursuz olmasını təmin edir. İstehsalda çox mühüm sayılan termoplast avtomat cihazları isə Alman keyfiyyətini və dəqiqliyini özündə əks etdirən dünya hegemonlarından biri olan Arburg şirkətinə məxsusdur. Sprislərin komplektləşdirilməsi və qablaşdırılması tam avtomatlaşmış sistem vasitəsilə İngiltərə və İsveçrə istehsalı olan avadanlıqlarla aparılır. Qablaşdırılmış prislərin sterilizasiyası yüksək konsentrasiyalı etilen oksidlə Teknomar cihazında aparılır. İstehsal olunmuş prislərin göstəriciləri, sterililiyi və keyfiyyəti mütəmadi olaraq zavodun müasir texnologiyaları ilə təchiz olunmuş texniki və bioloji laboratoriyalarında yoxlanılır. Zavod hazırda 50 nəfərlik işçi heyəti ilə müxtəlif tutumlu 2, 5, 10 və 20 qramlıq olmaqla ildə 150 milyon ədəd Made in Azerbaijan brendi altında şpris istehsal edir. Diametko şpris istehsalı zavodu. Sağlamlığınızın təhlükəsizliyi bizdən başlayır.